Əziz Rekord izləyiciləri, hər vaxtınız xeyir olsun. Hal-hazırda biz Ələt-Astara magistral yolunun 65-ci kilometrliyindəyik. Bildiyiniz kimi, Nazirlər Kabinetinin son qərarına əsasən ölkənin şəhər və rayonlarında qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı-Sumqayıt şəhərinə və Abşeron rayonuna girişi qadağan edilib və hal-hazırda Nazirlər Kabinetinin qərarından İleri gelen meseleleri Dövlət Yol Polisinin əməkdaşları 65-ci kilometrliyində yerinə getirirler. Belə ki, Bakı şəhəri istiqamətinə rayon ve diğer şehirlerden gelen nəqliyyat vasitələri ve onların sərnişinləri geri qaytarılır. Sərnişinlərdən birlikte avtomobilleri, deməli mikroavtobuslar, sərnişin avtobusları ve diğer nəqliyyat vasitələri geri qaytarılır. Həmçinin onların sərnişinləri. Bu qərar koronavirusun birlikte dünyada artan suretini nəzərə alınarak verilib ve bütün ülkenin diğer şehir ve rayonunda olan vatandaşlarımıza tövsiyə olunur ki Bakı, Sumqayıt ve Abşerona gelmesinler. Bundan əlavə də ki qeyd edək ki təcili yardım avtomobillerinin, operativ nəqliyyat vasitələrinin ve diğer xilas edici nəqliyyat vasitələrinin həmçinin yük nəqliyyat vasitələrinin qıtlığın aradan qaldırılması məqsədilə, ticarətin normal həyata keçirilməsi məqsədilə də yük daşıyan avtomobillərin Bakı və Sumqayıt şəhərlərinə, eyni zamanda Abşeron rayonuna girişində heç bir məhdudiyyət yoxdur. Hal-hazırda biz əraziləri və gördüyünüz kimi Dövlət Yol Polisi xidmətinin əməkdaşları və yol patrul xidməti əməkdaşları ərazidə xidmət aparır, gücləndirilmiş iş rejimində çalışırlar. Bütün nəqliyyat vasitələri saxlanılır və onun sərnişinləri əgər rayon qeydiyyatındadırsa və yaxud nəqliyyat vasitəsi rayon və digər şəhərlərin qeydiyyatındadırsa Bakıya girişi də qadağa qoyulur və ya məhdudlaşdırılır. Bundan əlavə nəzərinizə çatdıraq ki Bakı Sumqayıt şəhərlərinə və Abşeron rayonuna qeydiyyatda olan avtomobillərin və sərnişin daşınma nəqliyyat vasitələrinin qeydiyyatda olduqları yaşayış məntəqələrindən kənara səfər etməkdən və sərnişin daşınmaqdan çəkinməyi tövsiyə olunub. Eyni zamanda Bakı Sumqayıt şəhərlərində və Abşeron rayonunda qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı şəhərinə sərbəst giriş çıxışına icazə verilir. Bundan başqa Bakı Sumqayıt şəhərləri və Abşeron rayonunda qeydiyyatda olan sərnişin daşınma nəqliyyat vasitələrinin, yəni avtobus, mikroavtobus və taksi digərlərinin ölkənin başqa və şəhər və rayonlarına, Bakı Sumqayıt şəhərlərinə və Abşeron rayonuna sərnişin daşımaları da qadağan olunub. Hal-hazırda biz ərazidəyik və gördüyünüz kimi Dövlət Yol Polisinin əməkdaşları bütün nəqliyyat vasitələrini saxlayır və onun rayon və digər şəhərlərin qeydiyyatda olduğunu müəyyən etdikdən sonra burada qurulmuş postdan Bakı şəhərinə buraxılmasına icazə verilir. Siz gedin. Dövlət Yol Polisinin əməkdaşları ilə yanaşı ərazidə Çevik Polis Alayının əməkdaşları da xidmət göstərir və bütün nəqliyyat vasitələri o cümlədən onların sərnişinləri toplanıldıqdan sonra Bakı şəhəri sözümü deyə bilərəm mən. Hüquq haqqında sözümü demək. Şikayətimi eləmək sözüm çatır. Düzdür? Olar mı? Deyil. Mən bax, Cəlilabad vətəndaşıyam. Mənim orada heç nəyim yoxdur. Mən evim, eşiyim Bakıdadır. Uşaqlarım qalıb orada, özüm qalmışam. Mən qaytarır da, mən harada qalmalıyam? Şübhədə yatıb qalmalıyam, ayın olub işlə kimi. Yəni, necə sövrətdir? Yox, siz özünüz də bilirsiniz ki, Nazirlər Kabineti koronavirusu. Mən bayaq keçmişəm burada. Boskayda rəisə sual verdim. Mən
qayıdım buradan, yoxsa gedirəm. Yəni sabah saat 12-də olacaq. Mən rahat şəkildə getdim. İndi qayıda bilmirəm. Niyə? Axı bütün kütləvi informasiya vasitələrində məlumat verilmişdi ki, ay qardaşım, koronavirusun yayılması ilə bağlı məhdudiyyət var. Yəni koronavirusu gəlin qapacaq, məndə virus var. Yoxdur. Mənim qaz şotikim var. Bir dəqiqə üzr istəyirəm. Səhv deyirəmsə deyin səhvdir. Mənim qaz şotikim var. İşıq şotikim var. Dövlətə nalog ödəyirəm. Bütün sənədlərimi gətirib sübut eləyib, məni buraxın evimə çıxıb gedim. Niyə görə mən küçədə qalmalıyam? Körpə uşaq hansı maşınlanmışım? Mən belə şey olmalıyam. Yəni onu da mən deyirəm ki, məlumat verilmiş bu barədə məlumat verilmiş. Sənə qurban olum. Mənim uşağım xəstədir. Aparmış həkimə, indi qayıdıram evimə. Mən ailəmin yarısı qalıb orada, yarısı maşında. Mən neyinə məliyəm, sən qurban. Mən sırf rayon vətəndaşı, rayonda yaşayan olaraqsa, mənə bıraxma. Amma mən Bakıda, Mərdəkan qəsəbəsində qaz şotikimi göstərirəm, çəkini. Dövlətə vergi ödəyirəm, onu göstərim. İşıq şotikimin sənədini göstərim, mən bırax gedib evimə. Mənim evim, kiçik uşağım orada qalıb, ailəm maşında burada yatıb qalmalıyam. Rayonda da yerim yoxdur yatıb qalmağa, qardaşım. Mən düzgün başa düşürəm. Axı, Nazirlər Kabineti yanında yaradılmış qərargahdan da məlumat verilmişdi. Bakı şəhər, ümumiyyətlə, Respublika Dövlət Yol Polisi İdarəsindən də bildirilmişdi ki, saat 12-dən sonra buraxılış olmayacaq. Siz onu da nəzərə ala bilərdiniz. Mənim maşınım xarab olub. Siz onu da nəzərə ala bilərdiniz. Qardaşım gözəl insan, mənə də deyirəm. Mən də sizə başa düşürəm. Mən gəlmişəm, bir saat qalmışam burada. Yəni siz ümumi dünyanın bu boyda təhlükəsinin içərisində siz bir saat 9-10'a işlemiş çıkmışım. Siz bilemezdiniz ki. 9-10'a işlemiş evden çıkmışım. Siz gelseniz siz geçerdiniz. De burada. Yok he. İndi ben geciktim sofrada da yatıp kalmalıyam. Bəs bizim müsəlmançılığımız, bəs bizim dövlətimiz, hanı bizim arxamızda duran dövlətimiz? Mənim uşağım qalıb Mərdəkanda, mənim dalda qalmaq yerim yoxdur. Başa düşsən? Mən indi harada küçədə yatıb qalmalıyam. Sizi kimsə öz valideyniz, öz uşağınızdan, ailənizdən ayırmır kimsə. Sadəcə olaraq ayın 29-una qədər ayırır. Sadəcə ayın 29-una qədər məhdudiyyət qoyulub və bu məhdudiyyətə də bütün vətəndaşlar özləri şəxsən əməl etməlidir. Dostum və qardaşım, yəni, gözəl insan, məni də dinlə. Qoy mən yəni, də bu gün yaranan koronavirus bütün dünyanı bürüyüb və buna biz əməl etməliyik. Mənim ailəmin yarısı hal-hazırda qalıb Mərdəkanda. Məni isə bu dəqiqə buradan dala qaytarır. Dalda da qalmağa yerim yoxdur. Mən gedim kimi. Biz saat 9-da çıxmışıq. Yağışa düşdüyümüzə görə bilməmişik. Mühafizə orqanları məni yerinə təyin etsin. Saat 9-10-a işləmiş, mən evdən çıxmışam. Mən harda qalmalıyam? Səlyanda sürmək olmur. 40-50 belə gəlmişik. Yaxşı, biz neyini? Biz 2 saat, 3 saat gecikməmişik ki, biz 20 dəqiqə gecikmişik. Amma ki, müəyyən sənədlər var da, bu təsdiq eləyir ki, bu insan həqiqətən Bakıda yaşayır. O da nədir? Qaz şotiki, işıq şotiki. Qardaşım, biz gecə saat 3-də gəlib çıxmışıq bura, 4-də gəlmişik. Bu ödəniş etməyini sizin Bakı qeydiyyatı olduğunuzu göstərən sənəd deyil axı. Onu necə biz, yəni, adiyyatı qurumda necə müəyyən eləyə bilər ki, siz Bakıda qeydiyyatı var? Şəxsiyyət vəsiqəsi var, adı familiyası var. Bak, bunu görürsən, oxuyur. Bak, göstərəm sənə. Hüseynov Pərviz, görürsən, bak, bu mənim işıq çəkimdir. Başa düşsən? Yəni, mən sizə deyim, hər kəs... Bu sayğac mənim adımadır Bakıda. Mən sizə başa düşürəm. Yəni, hər kəs əlinə bir sayğac... Bu şəxsiyyət vəsiqəsi var. Şəxsiyyət vəsiqəsi var. Hər kəs əlinə bir sayğac qəbzi götürüb, yəni Bakı şəhərində sərbəst girə biləcəksə, onda bu qərar niyə verilir? Yəni bu, başa bir dəfəli başa düşmək lazımdır ki, bu qərar, bu qərar. Biz 2 saat gecikməmişik ki. Nəzərə alınmaqla bir. Yox, biz 2 saat gecik, biz yarım saat 20 dəqiqə gecikmişik də. Buna görə adam ailəsindən. Mən gecə saat 3-də gəlməmişəm ki, 4-də gəlməmişəm ki. 15-20 dəqiqəyə görə bizi saxlamışsınız burada. Yəni belə dəqiq, belə çotki işləyir. Qeydiyyat Sumqayıtdır mı? Baxın bir dərə. Qeydiyyat Sumqayıtdır. Siz Qeydiyyat Sumqayıtsınız da gedə bilərsiniz. Şofür, rayon şəxsiyyət vəsiqəsi olmaq buraxmırlar da. Siz köçün yolun o biri tərəfdə zəhmət olmasa gələn bütün maşınlara əlləsəz, saxlasaz, yəni taksi ilə gedə bilərsiniz. Yəni sizin Bakı şəhərinə və yaxud Sumqayıt şəhəri ərazisinə girməyinizə məhdudiyyət qoyulmur. Şəxsiyyət vəsiqəsi rayon olduğuna onda qalmaz burada. Nəqliyyat vasitəsinin sürücüsü rayon qeydiyyatındadırsa bu təxribat kimi bir şeydir. Başa düşürsünüz. Məni ailəmdən, uşağımdan ayırır. Haqlıq mühafizə orqanları mənim ailəm uşağımdan ayırır. Bir yaşında, yaş yarım yaşında körpə uşaq var. Mən ev eşim var, mən gedim hara gedim daha? Boşaldım. Siz oradan hər hansı əşyanızı götürür.
yani diğer nəqliyyat vasitəsilə Bakı istiqamətində hərəkət edən digər nəqliyyat vasitəsilə öz mənzilinizə gələ bilərsiniz. Sizin Bakı əri və ya da Tüngər şəhəri arasında sürücünüzə qədər deyil. Yox, sürücü gələ bilməz. Mən maşının şəhər gedir. Ailəm hamısı şəhər gedir. Uşaqlarım, yoldaşım, üzü sürəm şəhər gedir buna. Mən indi rayona gedirəm. Qardaşım. İndi qayıdacağım dala salam. Yəni, mən özüm rayona gedir. Mən indi ailəmlə gedən mənəm eyni evdə yaşıyorum. Yəni, zaxışımız, zarımız, hamısı. Konkret olaraq qərar verilib ki, rayon və şəhər qeydatı olan bu qərar deyil, valla bu qərar deyil. Bu qərara sırf mən etiraz edirəm. Saxla, saxla, bunu niyə bayram günü verir? Bayrama 5 gün qabaq verərdi, 5 gün sonra verərdi. Amma bayrama görə valideyni yoxlamağa gedir, bayramlaşmağa gedir. Valideyni yoxlamağa gedir. Bu hamı yaşamın deyil, əziz qardaşım. Mənim ailəm uşağımın yarısı Bakıda qalıb, mən isə burada kisədə qalmalıyım. Biz səhər-səhər gedmişik, avratında qala qayıtmış. Gedib valideynimizə bayramlaşmışız da. Xahiş edirəm. İntervunu qıraqdalar ki, bunlar yorbanlı, bunlar çoxunlar maşınları götürür. Belə şey olur, belə dövlət olur. Müəyyən ki, ayrı, komissiya ayrılmalıdır, araşdırmalıdır. Bu həqiqətən başda yaşayırsan, niyə görə bunu ailəsindən, uşağını ayrı bir sürədə qoyulmalıdır? Hərə bir dənə oturub qərar çıxardır, ah, belə qərar olar. Cəmaat isə ailəsindən, uşağından ayrı. Hanı o qərarı çıxardır, gəlsin, görəm ailəsindən, uşağından ayrı. Həqiqətən bu sizləri nəzərdə çatdıraq ki, hal-hazırda dünyada koronavirusə yoluxanların sayı 200 mindən artıqdır. Xəstəlikdən 8 mindən çox insan ölür. Dünya Səhiyyə Təşkilatının məlumatına görə 200 min insanın hal-hazır ki saati olan məlumatıdır ki, 200 min insan hal-hazırda koronavirusa yoluxma halı qeydə alınıb və onlardan isə 8 mini dünyasını dəyişib. Və təbii ki, bu koronavirus infeksiyasının, koronavirus pandemiyasının daha sürətli olduğunu və nə qədər insana tez çatdığını göstərir. Bundan əlavə qonşu dövlətləri nəzər yetirək. Koronavirusun yayıldığı əraziler artık dünyada 160 dövlətdə 160 dövlətdə dünyanın 160 dövlətində koronavirusun yayılması qeydə alınıb. Hal-hazırda İranda 17.361 nəfər koronavirus pandemiyasına yoluxub. Onlardan 1135 nəfəri dünyasını dəyişib, 5710 nəfər isə sağalaraq evə buraxılıb. Rusiyada 147 nəfərin yoluxma halı müşahidə edilib və hazırda Rusiyada koronavirus epidemiyası ilə bağlı ölüm faktı qeydə alınmır. Baxmayaraq ki, 147 nəfər virus daşıcısıdır. Türkiyədə isə ötən gün bir nəfərin ölümü qeydə alındı. Hazırda Türkiyədə 98 koronavirusa yoluxma halı var. Bundan başqa Ermənistanda da 110 koronavirusa yoluxma halı qeydə alınıb, ölüm hələ ki qeydə alınmıyıb. Gürcüstanda 38 nəfərdə koronavirusa yoluxma halı qeydə alınıb. Və əziz izləyicilər, bir qədər öncə özünüz də gördünüz ki, Nazirlər Kabinetinin bir neçə gün əvvəl verdiyi qərarı bütün kütləvi informasiya vasitələrində yayılmasına baxmayaraq, təbii ki, yenə də insanlar rayon qeydiyyatında olan sakinlər, vətəndaşlar, nəqliyyat vasitələrinin sürücüləri Bakı və Sumqayıt şəhərinə, eyni zamanda Abşeron rayonu istiqamətinə hərəkət edirlər. Təbii ki, Bakı Ələt-Astara magistral yolunun 65-ci kilometrliyində qurulan postda bütün nəqliyyat vasitələrinin
sürücüləri və sərnişinləri dövlət yol polisinin əməkdaşları tərəfindən yoxlandığından sonra Bakı şəhəri ərazisində şəhəri eyni zamanda Bakıra rayonu ərazisində buraxılır. Hal-hazırda sakinlər narazılıq eləyir. Baxmayaraq ki, bu barədə məlumat verilmişdi. Onlar hətta narazı olan vətəndaşların içərisində elələr də oldu ki, ailə üzvlərinin bir qisminin Bakı şəhəri qeydiyyatında olması, özünün isə rayon qeydiyyatında olmasına baxmayaraq, Bakı şəhəri ərazisinə keçişində qadağan olduğu deyildi. Gəlin, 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 Hadisəyə görə saxladım, insan oldu da, saxladı hadisədə qardaşı bir 10 dəqiqə, 15 dəqiqə gecikdi bura. Gecikdiyimizə görə buraxmadılar bizi. Şəhərdə yaşayanam özüm də, uşaqlarım, bu da ailəm, hamısı şəhərdə inqilabda yaşayıram özüm. Burası rayon qeydiyyatıdır məndə. Nəyə görə gec gəldiniz posta? Hadisə olmuşdu, yolda hadisə olmuşdu, avariya düşmüşdü qardaşlar, yağışlar. Ona görə gecikməm ona görə oldu səbəbi bura. Əgər yol nəqliyyat hadisəsi baş verirsə və o yol nəqliyyat hadisəsi dövlət yol polisi əməkdaşları tərəfindən qeydiyyata alınıbsa alınır. Və sizin onunla bağlı sənədiniz varsa, təbii ki... Yox, mən bunlar başqa maşında hadisə törədmişdi, başqa maşında. Mən gözlədim ki, qardaşı götürüm, yağış idi, suyun altında idi, ona görə gecikmə oldu. Yəni o barədə ancaq adiyyəti insanlara müraciət edilmiş. Telefonu götürmür də, rəis desin ona, həqiqətən hadisə olur. Kimə müraciət edir, yaxınlaşdığım komandiri oradakı. Yəni, hər halda siz bilirdiniz ki, 12.00'da 12 komandarı sonra atılmış olmayacaq. Mən çatmayına çatırdı. Yəni, hadisə olduğuna görə məcbur qaldım, gözlədim, qardaş qoyub beşləri, zadın özləri gəlsin, götürüm gəlin. Epidemiyasının yayılmasının sürətinin artmasına görə qabaqlayıcı tədbirlər və bu təhlükədən qorumağın bütün vasitələrindən istifadə olunur. Hətta ölkələr arasında sərhədlərin bağlanılmasından tutmur. Şəhər, rayon və kəndlər arasında belə dünyada sərhədlər qoyulur, botlar qoyulur. Kənddən digər kəndə belə keçiş, gediş-gəlişin qadağan olunduğu hal-hazırda ölkələr var. Bu da koronavirus epidemiyasının nə qədər təhlükəli bir təhsilin olduğuna qədərdir. Buna görə də Azərbaycan Nazirlər Kabineti rayon və şəhər qeydiyyatı olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı şəhəri və Sumqayıt şəhəri eyni zamanda Abşeron rayonu ərazisinə girişinə qadağa qoyulub və bu qadağa 19-unda, yəni bu gün gecə 12 tamamından başlayıb ayın 29-una qədər davam edəcək. Nəzərə çatdırır ki, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Rusiyadan Azərbaycan vətəndaşlarının gətirilməsi üçün martın 18-də 3 charter reysi yerinə yetirib. Reportun Rusiya bürosu xəbər verir ki, reislər paytaxt Moskva şəhərinin Domodedovo və Vnukovo hava limanından həyata keçirilib. Sonuncu charter reisi Airbus 340 tipli təyyarə ilə Moskvanın
Vnukovo hava limanından yerinə yetirilib və 52 Azərbaycan vətəndaşı Bakıya yola salınıb. Ümumilikdə isə martın 18-də 171 Azərbaycan vətəndaşı Rusiyadan ölkəyə gətirilib. Azalın Rusiya nümayəndəliyindən reportun yerli bürosuna verilən məlumata görə charter reyslər tələbata uyğun olaraq həyata keçiriləcək. Sabah, yəni bu səhər martın 19-da iki aviareysi yerinə yetirilməsi nəzərdə tutulub. Hələ ki onun saatı müəyyən edilmir. Yəqin ki səhərə yaxın 19-u səhərə yaxın bu barədə kütləvi informasiya vasitələri vasitəsilə məlumat veriləcək. Bundan əlavə martın 16-da Azərbaycanın baş naziri Əli Əsədov və Rusiya Federasiyasının hökumətinin sədri Mikhail Mishustin arasında telefon danışığı olub. Telefon danışığı əsasında koronavirus infeksiyasına qarşı mübarizə məqsədləri ilə iki ölkə tərəfindən görülən tədbirlərə dair məlumat mübadiləsi aparılıb. Hökumət başçılarının qarşılıqlı razılığına əsasən koronavirus infeksiyasının yayılmasının qarşısına alınması məqsədi ilə Azərbaycan və Rusiya vətəndaşlarının qarşılıqlı səfərlərinin 2020-ci ilin 18 mart saat 12:00-dan etibarən müvəqqəti olaraq dayandırılması barədə qərar qəbul edilir. Qardaşı, biz Bakıya gedəməyəcəyik. Hara gedəcəksiniz? Mediyasında, biz Bakıya gedəməyəcəyik. Siz hara gedəcəksiniz? Nasıl vaxt gedəcəksiniz? Nəqliyyat vasitəsidir, sənişin üçün? Yo, nəqliyyat vasitəsiyəm, mən limanda maşınıma qoymuşam, yəni ki, mən beynəlxalq sürücüyəm. Deyə, travam da budur. Evə mənə buraxmırlar getməyə, belə ki yox. Əgər siz qeydiyyatda Sumqayıt şəhərində sizə sizin buraxılmazda heç bir qadana qoyulmuyor. Yox, bilirəm, mənə maşını saxlayıblar burada, mən nəyinə indiyəcəm? Nə maşını, siz hansı maşından gəlirsiniz? Mən balaca taksi ilə gəlirdim. Əgər o sizin gəldiyiniz taksi rayon qeydiyyatınızsa, onun Bakı şəhərinə girişinə qadağa qoyulub. Siz növbəti taksi ilə hərəkətinizi davam etdirə bilərsiniz. Mən burdan gecə vaxtı nətər tapım növbəti taksi? Təbii ki, burdan taksilər gələcək, maşınlar gələcək. Deyə qardaşım, baxın, bax, mənə bu sürücülük vəsiqəyəm, Sumqayıt vətəndaşıyam, beynəlxalq da sürücüyəm. Axı sizin sürücülük vəsiqəniz olmağınız digər nəqliyyat vasitəsinin sürücüsünün Bakı şəhərinə girməsinə şərait yarada bilmir axı. Bildim, başa düşdüm. Yəni, mən nəyindən gedim? Bu vəsiqə icazə vermir ki, digər nəqliyyat vasitəsinin sürücüsü Bakı şəhərində girsin. Evimə nəyindən gedim? Siz digər taksidə istifadə edərək gedə bilərsiniz. Digər taksiyə də burdan 50 manat verəyim. 50 manat istəyirlər orada. Ola bilər, yəni o... Nətər ola bilər, bu nətər dövlətdir ki, başa düşmürəm. Bu, yəqin ki, sizin sağlamlığınızı... Nəzərə alaraq, sizin sağlamlığınızı düşünərək verilən qərardır. Hansı sağlamlıqdan danışsan, mən evimə getməyə pulum yoxdur. 50 manat istəyir, ver 50 manat gedim. Elə danışsınız ki, valla Allah anlasın. 50 manat istəyir, o da orada taksi edir aparmağa. Sağlamlıq. Hansı sağlamlıqdan danışsınız, valla. Sizin xəbəriniz yoxdur dünyada? Hayır, mənə xəbərim var, mən... Dünyanın olsun ölkəsində Türkiyədən yük gətirmişəm limana. Laf yaxşı. Beynəlxalq sürücüyəm. Hansı sağlamlıqdan layiqsiz? Azərbaycana Gürcistan, Türkiyəni keçsə, Gürcistan keçsə yoxlayırlar. Azərbaycana keçsə heç zəyimi yoxlamırlar sən. Hədə bir də imkan verirsən, zəng eləyəcəm də. Akvay verirəm demək zəng eləyəcəm. Sıfır ayağınız içimindir.
izleyicileri bir daha nəzərinizə çatdıraq ki, Azərbaycanda koronavirusa yoluxmağı müəyyən olunan 4 nəfər sağalaraq evə buraxılıb. Hazırda Azərbaycanda 23 nəfər aktiv koronavirusa yoluxan qeydiyyatdadır və onların müalicəsi hələ ki xüsusi həkim nəzarəti ilə davam etdirilir. Koronavirus infeksiyasının qlobal pandemiya olduğunu və virusun geniş yayılma sürətini nəzərə alaraq bütün vətəndaşlardan Ümumdünya Səhiyyə Təşkilatının və Nazirlər Kabineti yanında operativ qərargahın bütün tələb və tövsiyələrinə riayət etməyə hər birinizi çağırırıq və koronavirus epidemiyasından, koronavirus xəstəliyindən hər birimiz ayrı anlıqda özümüzü qorumalıyıq və bunun üçün də göstərilən bütün tələb və tövsiyələrə əməl olunmalıdır. Bu tələb və tövsiyələrdən biri də rayon qeydiyyatında olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı və Sumqayıt şəhərlərində eyni zamanda Abşeron rayonuna girişi 19-cu gündən qadağan olunub və bu qadağa martın 29-una qədər davam edəcək. Ona görə də bütün vətəndaşlar, bütün insanlar Bakı şəhəri ərazisində gələrkən nəzərə almalıdırlar ki, şəhər ərazisinə giriş, əgər onlar digər rayonda və ya şəhərdə qeydiyyatdadırsa və onların gəldiyi, Bakı şəhəri istiqamətində gəldiyi nəqliyyat vasitəsinin sürücüsünün Bakı, Sumqayıt şəhəri və Abşeron rayonu qeydiyyatı yoxsa, həmin sərnişinlər mütləq o avtomobildən və yaxud mikroavtobusdan düşürüləcək və sürücü geri qaytarılacaq. Sərnişinlərin isə bu ərazidə daha bir problemi yaranıb. Problem isə ondan ibarətdir ki, Bakı qeydiyyatı, Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron qeydiyyatında olan sərnişinlər digər rayon və şəhər qeydiyyatında olan nəqliyyat vasitəsinin nəqliyyat vasitəsi ilə və Bakı şəhəri ərazisində gəldikləri üçün həmin nəqliyyat vasitəsinin sürücüsü geri qaytarılıb, sərnişinlər isə həmin nəqliyyat vasitəsindən düşürülüb və onların yolda davam etmələri üçün isə burada hər hansı bir xüsusi nəqliyyat vasitəsi nəzərdə tutulmuyub. Ona görə də onlar öz şəxsi məvacibləri hesabına yollarını davam etməlidirlər və buna görə də ərazidə fürsətçil taksi sürücüləri də müşahidə olunmaqdadır və həmin taksi sürücüləri Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonu ərazisində qeydiyyatda olduğundan onlar bu əraziyə gələrək burada rayon və şəhərlərdə qeydiyyatda olan nəqliyyat vasitələrindən düşürülən sərnişinləri Bakı, Sumqayıt və Abşerona aparılması üçün yüksək məbləğdə pul tələb edirlər. Nəzərinizə çatdırım ki, Nazirlər Kabinetinin qərarında o da qeyd olunmuşdu ki, Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonunda qeydiyyatda olan nəqliyyat vasitələrinin sürücülərinə, eyni zamanda mikroavtobus, avtobus və taksilərə ölkənin digər rayon və şəhərlərindən Bakı, Sumqayıt və Abşerona sərnişin daşınması qadağan edilir. Və bir daha gördüyünüz kimi bütün nəqliyyat vasitələri Dövlət Yol Polisinin əməkdaşları və Çevik Alayının əməkdaşları tərəfindən bütün nəqliyyat vasitələrinin avtomobillərinin sürücüləri, eyni zamanda həmin nəqliyyat vasitələrinin sərnişinləri yoxlanıldıqdan sonra onların Bakı şəhəri və Sumqayıt şəhəri, eyni zamanda Abşeron rayonu qeydiyyatında olduğu müəyyən olunduğu halda onlar Bakı şəhəri ərazisinə buraxılır və digər sərnişinlər isə geri qaytarılır. Eyni zamanda nəqliyyat vasitəsini idarə edən sürücünün Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonu qeydiyyatı yoxdursa, həmin nəqliyyat vasitəsinin sürücüsü də avtomobili ilə birlikdə geri qaytarılır. Hal-hazırda gördüyünüz kimi ərazidə böyük bir tıxac yaranıb. Təbii ki, bu tıxac da
nəqliyyat vasitələrinin və onların sərnişinlərinin demək olar ki, hər birinin ayrı-ayrılıqda sənədlərinin yoxlanılması ilə əlaqədar olduğundan ərazidə böyük bir xat müşahidə edilir. Aşağımızdır. Baş şəhəri qeydiyyatındasınız? Evet. Rayon qeydiyyatındasınız? Bilirsiniz sizi geri qaytaracaqlar. Ben 19'da bilmiştim. Ya artık 19'udur. Yani 19'u saat 12'de. Ona göre siz geri qaytaracaqsınız. Qanun qanundur. Qanun qanundur. Çok sağ olun. Uğurlar. Aşağımız gelir. Aşağı. Başşehri, Sumqayıt şehri ve Abşeron rayonu qeydiyyatındasınız. Bakı. Başşehri. Sərnişinləriniz de hamısı. Hamısı Bakı qeydiyyatı. Uğurlar. Sağ salam. Aşağımız gelir. Başşehri qeydiyyatındasınız. Bəli. Başşehri, sərnişinlər de. Uğurla yolunuza devam edə bilərsiniz. Baş şəhər qeydiyyatındasınız. Sərnişiniz də baş şəhər qeydiyyatındadır. Siz yolunuza devam edə bilərsiniz. Rayon qeydiyyatındasınız da. Nəqliyyat vasitəniz də ki, rayonda qeydiyyatdadır. Başa. Amma siz idarə edən siz olduğunuza görə yəqin ki, sizi geri qaytaracaqlar. Çünki siz rayon qeydiyyatındasınız. Nazirlər Kabinetinin qərarı var idi ki, rayon və şəhər qeydiyyatı olan mənim işim nasıl tır şoförü. Siz tır şoförüsünüz, yəni ağır tonajlı yük avtomobilini sürürsünüz. Amma hal-hazırda minik avtomobilliyinə gəlmişsiniz ona görə. Maşınım xırdalanlardır, maşın götürüm, mənim yola çıxmadım. Yəqin ki, sizə bir cavab veriləcək. Yəni, mən sadəcə olaraq... Axşamınız xeyir. Baş şəhər qeydiyyatındasınız? Sərnişiniz də baş şəhər qeydiyyatındadır. O zaman siz baş şəhər arasında sərbəst yürüş edə bilərsiniz. Əziz reportaj izləyiciləri, gördüyünüz kimi Bakı Ələt Astara magistral yolunun 65-ci kilometrliyində Dövlət Yol Polisi əməkdaşları tərəfindən nəqliyyat vasitəsi və onun sürücüsü eyni zamanda həmin nəqliyyat vasitəsində olan sərnişinlərin rayon qeydiyyatı və digər şəhər qeydiyyatlarının olması və həmin insanların, həmin sürücünün Bakı və Sumqayıt şəhəri eyni zamanda Abşeron rayonu ərazisində girişinin qanalına qoyulması ilə əlaqədar burada qat var. Qatın səbəbi də ki, bütün nəqliyyat vasitələrinin sürücülərinin və onların sərnişinlərinin bir-bir sənədləri yoxlanıldıqdan sonra əgər
Bakı və Sumqayıt şəhəri, eyni zamanda Abşeron rayonu qeydiyyatında olarlarsa, Bakı şəhəri ərazisində sərbəst sürüşlərinə icazə verilir. Digər halda isə həmin nəqliyyat vasitəsinin sürücüsü, eyni zamanda o nəqliyyat vasitəsində olan sərnişinlər geri qaytarılır. Məsələni də nəzərdə tutaraq ki, Nazirlər Kabinetinin qərarında bildirilmişdir ki, deməli yük daşıyan avtomobilin sürücüsü rayon qeydiyyatı da olsa, onları Bakı şəhəri ərazisində qalaya qoyulur. Zəhmət olmasa hansındır? Bakı şəhəri qeydiyyatındasınız? Yox. Yük daşıyırsınız da sadəcə. O zaman sizin de girişinizdə məhdudiyyət yoxdur. Bilirsiniz, barədə məlumatınız var ümumiyyətlə? Bilirsiniz, Nazirlər Kabinetinin qərarı var, yəni rayon qeydiyyatı olan sərnişin vasitələrinin sürücüləri və onların nəqliyyat vasitələrinin sürücüləri və onların sərnişinlərinin Bakı şəhərinə girişində qadağa qoyulub. Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeronla. Lakin yük daşıyan və ticarət əlaqəsi məqsədi ilə gələnlər üçün bu giriş məhdudiyyət qoyulmur. Bilirdi, o barədə məlumatınız vardı? Nazirlər Kabinetinin qərarına baxmayaraq ki, təbii informasiya vasitələrində, mətbuatda məlumat yayınlansa da, məlumatı olmayan insanlar da var. Lakin həmin sürücü rayon qeydiyyatında olsa da, o yük daşınma ilə əlaqədar olaraq Bakı şəhəri ərazisində sərbəst giriş edə bilər. Qeydiyyatı olan nəqliyyat vasitələrindən düşürülən sərnişinlərin hansı ki həmin sərnişinlər Bakı, Sumqayıt şəhəri və Abşeron qeydiyyatındadır. Həmin sərnişinləri Bakı, Sumqayıt və Abşeron rayonuna çatdırmaqdan ötürü ərazidə fürsətçil taksi sürücüləri də var. Belə ki, həmin taksi sürücüləri Bakı Ələt Astara magistralının 65-ci kilometrindən, yəni Ələt qəsəbəsi ərazisində qurulmuş postdan götürüb Abşerona və yaxud Bakıya, Sumqayıta mənzil başına çatdırmaları üçün minimum qiymət 50 manatdan başlayır və bu qiymət Bakı şəhərinin qəsəbələrinə doğru hərəkət etdikcə 100 manata qədər də artır. Demək olar ki, hal-hazırda Dövlət Yol Polisinin əməkdaşları buna qarşı da mübarizə aparırlar. Çünki Nazirlər Kabinetinin Nazirlər Kabineti yanında qərargahın belə bir dərc olunan qərarında belə bir məsələ də vardı ki, Sumqayıt, Bakı, Abşeron qeydiyyatında olan nəqliyyat vasitələrinin sürücülərinə digər rayon və şəhərlərdə qeydiyyatda olan sərnişinlərin Bakı şəhəri ərazisində daşınmasına və Sumqayıta, eyni zamanda Abşeron rayonu ərazisində daşınmasına deməli, məhdudiyyət qoyulub və həmin nəqliyyat vasitələrinin eyni zamanda mikroavtobus, avtobus və taksi sürücülərinə qadağan edilir ki, digər rayon və şəhər qeydiyyatında olan sərnişinlərin Bakı şəhəri ərazisində daşısınlar. Thank you.
Gördüğünüz kimi burada yol iki hisseye ayrılıp plastik barcırlar vasıtasıyla iki hisseye ayrılıp bu iki hisseye ayrılmanın sebebi ondan ilerli sebebi odur ki burada post koyulup ve hareket eden flagman koyulup eğer yoklanıldıktan sonra nəqliyyat vasitəsinin sürücüsü və həmin nəqliyyat vasitəsində olan sərnişinlərin Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonu qeydiyyatı olarsa, onlar da bu keçiddə flaqvandan keçəcəklər Bakı şəhəri ərazisində. Aç oranı! Və gördüyünüz bu keçiddən Bakı şəhəri ərazisində, Sumqayıt şəhəri ərazisində eyni zamanda Abşerona girişi təmin edilir. Yolun digər hissəsi isə yoxlanıldıqdan sonra əgər nəqliyyat vasitəsinin sürücüsünün və həmin nəqliyyat vasitəsində olan sərnişinlərin Bakı, Sumqayıt şəhəri, eyni zamanda Abşeron qeydiyyatı yoxdursa, onlar və bu yolla hərəkət edərək geriyə qaytarılır və ya avtomobildə olan, nəqliyyat vasitəsində olan, eyni zamanda mikrofos və avtobusda olan sərnişinlər düşürülərək geri qaytarılır. Əgər nəqliyyat vasitəsindən düşürülmüş sərnişinlərin Bakı, Sumqayıt şəhəri, eyni zamanda Abşeron qeydiyyatı varsa, onların Bakı şəhəri ərazisinin girişinə heç bir qadağa qoyulmuyor. Həmin şəxslər digər nəqliyyat vasitəsi ilə Bakı şəhəri istiqamətində yollarını davam etdirə bilərlər. Sərnişin mikroavtobusunun özü Bakı şəhəri qeydiyyatında olsa da onun sürücüsünü və həmin mikroavtobusda olan sərnişinlərin Bakı Sumqayıt şəhəri eyni zamanda Abşeron rayonu qeydiyyatı olmadığı üçün nəqliyyat vasitəsi əməkdaşlar tərəfindən geri qaytarılır. Təbii ki, sürücü öz narazılığını bildirir və avtomobilinin Bakı şəhərində qeydiyyatda olduğunu təkidlə Dövlət Yol Polisi əməkdaşlarla birlikdə də Bakı şəhəri Dövlət Yol Polisinin əməkdaşları eyni zamanda Sevik Polis alayının əməkdaşları onun Bakı şəhərinə Sola gir. Dövlət qeydiyyat nömrə nişanlı Mercedes markalı mikroavtobusun Bakı şəhəri qeydiyyatı olsa da onun sürücüsünün və mikroavtobusda olan sərnişinlərin Bakı şəhəri, Sumqayıt şəhəri eyni zamanda Abşeron qeydiyyatı olmadığı üçün nəqliyyat vasitəsi geri qaytarıldı. Bundan əlavə həmin gördüyünüz bu nəqliyyat vasitəsində mikroavtobusda iki nəfər Bakı şəhəri qeydiyyatı olduğu üçün həmin vətəndaşlar düşürülərək digər avtomobillərlə Bakı şəhəri istiqamətinə girişdə məhdudiyyət qoyulur.
ve həmin sərnişinlər hazırda mikrofobusdan düşürülüb onların Bakı şəhərinə girişi üçün digər nəqliyyat vasitələrindən istifadə edə bilərlər. Kömeydin. Piyada deyəndə digər nəqliyyat vasitəsindən. Nəyə deyəm bura? Oradakı maşınları biraz tələsdir, versinlər qabağa, lütfən cənab. Tələsdir, o bir tane ver qabağa. Biz nizamdan da çatacağız.